14-dür bundan qabaq, 2004-də evimi satmışam. 5 dənə yetim böyütmüşəm. Xəstə olmuşam, borcum olub evimi satmışam. Elə bütün hadisələr də bundan sonra başlayır. Kifayət Hüseynova evini satandan sonra uzun müddət kirayə evlərdə yaşayıb. Ancaq sonuncu qaldığı evdə kirayə pulunu ödəyə bilmədiyi üçün çıxarılıb. Hal-hazırda küçədə yaşayır. Dəfələrlə aidiyyatı qurumlara məsələ ilə bağlı müraciət edən Kifayət xanım şikayətinə baxılmadığını dedi. Səbar rayon qeydiyyatı 1-ci qrup ərir. 14-dür bundan qabaq 2004-də evimi satmışam. 5 dənə yetim böyütmüşəm. Xəstə olmuşam, borcum olub evimi satmışam. 15 ildə indi kirələrdə qalırım. İndi də artıq kirə pulum verə bilmirəm. Bax, qarnımda 50 kilo rakım var. Kista var, artıq raka çevirib. Şəkər xəstəsiyəm, infarktam, təzik xəstəsiyəm, ödüm böyrəyim xəstədir. 15 ildir Azərbaycanı yazmadığım qurumları yoxdur. 20 ildir Səbari rayonunda ev torpaq növbəsindəyəm. Nə Sosial Nazirlikdən mənə kömək var, nə maddi kömək, nə ünvanlı yardım, nə bələdiyyədən kömək var, nə Səbari icradan kömək var. Bir Səbali icrada Qabil müəllim var. Allah onun balasını saxlasın. Bir o mənə bayramla bayrama produkt payı verir. Arada da imkan olanda verir. Produktla yardım edir və salam. Heç bir qurumla bizə, mənə kömək yoxdur. Bax, belə qalmışam küçələrdə aldığım 155 manat pensiyadır. Onu da mən ev pulumu verim. 11 xəstəliyin dərmanım malım. Qaza işığa suya mı verim? Harada yazıram, heç bir effekt yoxdur. Cənab Prezidentə telegrama vurmuşam. Kəmaləddin bəy Heydərova telegrama vurmuşam. Mehriban xanım Əliyevanın qəbulunda olmuşam. Milli Məclis, Bakı icra, Səbail icra, hər yerə məktublar yazmışam. Bugünə qədər Qənirə Paşayeviyə, Hadi Rəcəbliyə. Heç bir yerdən cavab yoxdur. Hamısı məktubunu üstün yazır, göndərir Səbail icraya. Səbail icrada heç bir şeylə maraqlanmır. İndi də Səbail icraya ayın 22-sində Səbail icraya yeni icra batçısı qoyublar. Oranın əvvəlki torpaq şöbəsinin mavini, Abid müəllimi. Ayın 22-sində Səbail rayonun icra hakimiyyətinin qabağında olmuşam. Veşim Qazilində küçədə 5-lə bütün polis 39-un, 9-un, 8-in bütün polisləri orada, Xətai rayonunun polisləri. Deyirəm Abid müəllim, məni bir otaqlı bir evlə təmin edin və yaxud mənə ikicə sot torpaq verin. Mən Səbari rayon vətəndaşıyam. Birinci qrup əriləm, küçələrdə qalıram. Ya da mənə iki sot torpaq verin, bir çadır verin, içində qurum yaşayayım. Mən deyir, bugün icra hakimiyyətinin kürsüsünə oturmuşam, Abid müəllim deyir. Sənə heç bir verəsi torpağım da yoxdur, evim də. Polislərə də qışqırdı ki, bunun beşini Səbari rayondan çıxartın, tökün çölə. Dedim, Azərbaycanın qeyrətli oğlu var. Cənab Prezidentimiz İlham Əliyev, ulu öndərimizin bizə qoyub getdiyi yadigar. Prezidentimiz xalqını sevir, vətənini sevir, kimsə sizlərə sahib çıxır. Mehriban Əliyeva əlilləri güclü nəzarətdə saxlayır, körpələri güclü nəzarətdə saxlayır, canından qanından keçir. Mən dedim, sizin mənə hakimiyyətə gəlmişəm Səbari rayonunda səni qoymayacam yaşamağa və Səbari rayonunda sənə heç bir köməkliyi eləməyəcəm. Buranın başçısı mənəm, çıx get. Polislərə də qışqırdı, polislər də mənə baskı göstərdi. Veşimi Səbari rayonundan çıxartdılar. Mən də çıxdım, gəldim, tökdüm veşi bura, Yasamar rayonunun ərazisinə. Mənim məktublarım, telegramalarım Azərbaycanın birinci xanımı, vitsa prezidentimiz, nə Mehriban xanıma çatır, nə cənab prezidentimə. Sizdən artıq dərəcədə xahiş edirəm. Sizin kanalın vasitəsilə Mehriban xanım, cənab prezident, eşidin məni, səsimə səs verin. Azərbaycanlı qadınam, ağsaçlı anayam, küçələrdə yaşayıram. Bu nə dərəcədə düzgündür? Sizə yaxın düşə bilmirəm. Əhatənizdə olanlar imkan vermir. Bir ay bundan qabaq getdim, prezident aparatının qabağında çığırdım. Cənab prezident, biz səni sevirik, çıxın mənə sahib durun. Həmin dəqiqə çıxdılar, şoförü şantaj elədilər, səni tuturuq. Bizi prezident aparatının həyətindən qovdular. Xahiş edirəm, cənab prezident, səsimə səs ver. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.